27 sentyabrda vətən müharibəmiz başlayan vaxt bir çox qəhrəman oğullarımız kimi o da könüllü olaraq döyüşlərə qatılıb. Torpaqlarımızın düşməndən azad edilməsində fəal iştirak edib. Söhbət Şuşa istiqamətində döyüşdə yaralanaraq möcüzə nəticəsində sağ qalan və bugün bədənində 30-a yaxın qəlpə daşıyan qazimiz Rəvan Yusifovdan gedir. 1997-ci ildə Qusarın Həsən Qala kəndində anadan olan Rəvan Tovuz döyüşlərindən sonra könüllü olaraq ordu sıralarına yazılıb. İkinci Qarabağ savaşı başlayan gündən müharibəyə qatılan gənc qəhrəmanın döyüş yolu Füzuli, Cəbrayıl və Qubadlı rayonlarından keçib. Bir ay ərzində torpaqlarımızın düşmən tapdağından azad edilməsində fədakarlıq göstərən Rəvan, oktyabrın 27-sində Şuşa istiqamətində gedən döyüşdə ağır yaralanıb. Hazırda bədənində 30-a yaxın qəlpə daşıyan qazimiz çoxlu qan itirdiyi üçün həkimlərin tövsiyəsi ilə bir müddət sonra əməliyyat olunacaq. Keçdiyi hücuma 3 qrupa bölündüm, mən də birinci qrupda idim. Hər 3 tərəfdən hücuma keçdi, aldıq, əlbə ki, pusqa ölçüdü. Yanındakı əskərin ayağından vurdular, mən də istədim ki, buna bir kömək edeyim, əlini atıb qaldırmaq istəyirəm könü. Ani bir şey olur, əlbə ki, insan bir saniyəli könü o kimi olur. Qaldırıb çırpdı məni nəsə elə. Onda gördüm ki, qan içindəyim bədənim. Cəbrayıldan gizli vardı, bağladı ayağıma, iğnə, morfin vurdu. 1-2 kilometre süründüm, o yadıma geldi. Yolda da mən sürünürken, nesil məni vurmaq istediler, sniperlə, minamiyyatla. Sonra bir xeyla sürünəndən sonra əskərlərimiz kömək edirdiler mənə. Füzuli hospitalında birinci yetinir mənim, yəni lap böyüklərini çıxarırlar. Yəni lap təhlükəli olan çıxarırlar. Qalan xırda və xırda çox sayılı qəlpələr qaldı. Həm qol nahiyyələrdə, həm də ki, bud arteriyasında. Yusifovlar ailəsinin yeganə oğul övladı olan Rəvan könüllü olaraq ordu sıralarına yazıldığını valideynlərindən gizlədib. Yalnız döyüşlərə gedən zaman bundan xəbər tutan Rəvanın valideynləri vətən torpaqlarının azad olunmasında oğullarının da əməyinin olduğu üçün bugün özlərini xoşbəxt hiss edirlər. Xoşbəxt atayım ki, bu tər oğul böyütmüşəm. Bütün Azərbaycanı bu cür oğlanlarına, bütün Azərbaycanına yaxşı oğlanlarına fəxr edirəm. Necə bütün Azərbaycanlarına fəxr edir. Allah bütün cəmi yaxşılar, cəmi yaxşı Azərbaycanlı balalarını, vətənpərvər balaları hamısını Allah canını sağlasın, ölənlər Allah rəhmət eləsin. Bir ana kimi fəxirləyirəm Rəvanla. Bilirdim torpaqlar alınacaq. Rəvan gedən dedi ki, bayraqla qayıtacağım, alıb torpaqlarımızı. Rəvan kimi oğullara, oğullara Allah kömək olsun, şəhidlərimizə Allah rəhmət eləsin. Yaralı balalarımıza da Allah şəfa versin. Sağ olsun bizi prezidentimiz, bizə belə şərait yaratdı. Onun sayəsində azad yaşayırıq. Rəvanın ən böyük arzularından biri Şuşa şəhərinə bayraq sancmaq olub. Lakin yaralanması səbəbindən döyüşə bilmədiyi üçün təəssüf hissi keçirir. Özü olmasa belə döyüş yoldaşlarının sayəsində şanlı bayrağımızın bugün Şuşada dalğalanması isə onu da hədsiz qürurlandırır.